Xəstəliklərin yaranmasına səbəb olan 5 ən zərərli vərdiş. Bunlardan birincisi yuxudur. Çünki bizim gecə saat 22-23:00-dan 3-4 radələri arasında yuxumuz çox önəmlidir. O vaxt yatmaq çox faydalı, oyaq qalmaq isə çox zərərlidir. Çünki bioloji saatımız yuxumuzu həmin vaxtda daha keyfiyyətli və dərin olmağından ötürü müəyyən hormonlar ifraz edir, xüsusən də melatonin hormonunun ifrazı o vaxtlarda baş verir. İkinci ən pis vərdiş qarışıq qidalanmadır. Biz adətən eyni vaxtda həm karbohidratlı, zülallı, vitaminli, həmçinin meyvə, şirniyyat, hər tip qidalar qəbul edirik. Bu da bizim həzm sistemimizi yükləyir və material badasının pozulmasına səbəb olur. Üçüncü ən pis vərdiş isə axşamlar daha çox qidalanmaqdır. Biz əslində gün ərzindəki qidamızın daha çox hissəsini axşam saatlarına salırıq. Bu da bizim həm axşam hormonlarının yüksəlməsinə və yuxumuzun keyfiyyətsiz olmasına səbəb olur və həmçinin də piyələnməyə gətirib çıxarır. Dördüncü ən pis vərdiş isə qidanı və mayeni isti halda qəbul etməkdir. Temperaturu hiss edən reseptorlarımız ağız boşluğumuzda çoxdur. Amma qida borumuzda və mədəmizdə o reseptorlar sayı azdır. Ona görə biz qidanı isti qəbul edirik, elə zənn edirik ki, yandırmır. Amma əslində o qida borusunu, mədəni seçki qatını yandırır və hətta mədə qida borusu xərçənginə qədər gətirib çıxarda bilir. Beşinci səbəb yemək vaxtı mayenin qəbul olunmasıdır. Çünki biz yemək vaxtı su, çay, hər hansı maye qəbul etdikdə mədəmizdəki şirəni, fermentləri onçma bağırsağı daşıyır. Çünki həm mədən, həm onçma bağırsağın özünə uyğun mühiti, özünə uyğun fermenti və həzm etmək üçün şirə var. Maye qəbul etdikdə bu balans pozulur və həzmimiz çətinləşir.